Ad günü keçirməyi heç xoşlamazdı Əli. Amma ailə üzvləri iyulun 13-də kiçik də olsa bir məclis qurub ona sürpriz edərdilər. Bu görüntülər də sonuncu ad günlərindən birində çəkilib. 100 yaş. Günün gün olsun. Bundan sonraki günlərimi məntiqli mənalı yaşayın. Bugün isə onun şəhid olmasından sonraki ilk ad günüdür. Özü olmasa da onunla bağlı xatirələr yaşayır. Hər zamanda yaşayacaq. Yaxşı övlad, yaxşı qardaş, yaxşı həyat yoldaşı və mehriban ata kimi xatırlanacaq. Düzdür, Şıltaq da olsa sözünü deyən, öz sözünü yerinə yetirən bir adam idi, uşaq idi. Əsasən onun... Ayın 13-də ad günüdür, söz yox, həmişə deyərdi, ana, nəs gündə mən niyə dünyaya gəlmişəm, həmişə bunu mənə sual verərdi, deyərdim, bala, Allahın işidir də bu. Dedi, yox, 13 rəqəmi nəsdir, mənə düşmür. Dedim, heç nə olmaz, yaxşı olar axırda. Əli Babazadə Astaranın Kələdəhnə kəndində anadan olub. Orta məktəbi bitirəndən sonra həyatını hərbə bağlayıb. 14 il idi Azərbaycan ordusunda əvvəlcə gizir, sonra kiçik leytenant rütbəsində xidmət edirdi. Harbiyə də getdi, əsgərliyin elədi Ağdam rayonunda, Suray. Əsgərlərin qutarından sonra seçimi özü elədi. Harbiçiliyi seçdi, dembala, get günə Allah sana xeyir versin, get işimi gör. Aprel döyüşlərinin də iştirakçısı olan Əli Babazadə vətən müharibəsində şücaət göstərib. Döyüşlərin birində yaralanıb, amma müalicədən sonra yenidən ön cəbhəyə qayıdıb. Qələbəni qazananlardan, həm də onun sevincini yaşayanlardan olub. Müharibədə bizi yola saldılar, şəhərdə deyir, qadınlar, analarımız, bacılarımız, qardaşlar, dayılar, qoca, yaşlı. Deyir, adi belə, yəni bilirsiniz də, müharibə vaxtı suzad əskərlər. Deyir, mən əncə orada döyüşdə onu fikirləşirdim ki, mən o qaydanda o qadınların, o analarımızın, o bacılarımızın, o dayılar, babaların, ataların üzünə, üzü ağ qaydım ki, əncə də fikirləşirdim ki, heç ailəmi də o qədər fikirləşmirdim ki, qələbə ilə qaydım. Onların əziyyət, bizə çəkdiyi əziyyət biz yerdə qoymayaq. 44 günlük vətən müharibəsindəki xidmətlərinə görə 5 medal alan Əli Babazadə ötən ilin sentyabr ayında keçirilən antiterror tədbirində də iştirak edib və şəhid olub. Əli kimi oğulların qəhrəmanlığının nəticəsi bugün torpaqlarımızın azad olunmasıdır. Ondan həm də layiqli vətəndaş olacaq iki övladı əmanət qalıb. Gedəndə uşaqlarını tapışırdı, dedi, uşaqlardan müğayət olasın, sənə əmanət eləyirəm. Qızı istəyirdi həkim olsun, oğlanı da hərbi polis istəyirdi. İstəyirdi ki, ikisi də oxusunlar. Şəhid Əli Babazadənin oğlu Yaqub ötən il dekabrın 21-də Xankəndidə keçirilən futbol oyununu digər şəhid övladları ilə birlikdə stadionda izləyib. Həmin gün Əlinin və digər şəhidlərimizin də ruhu şübhəsiz ki, şad idi. Şahin Həsənov, Günel Habil qızı, ASTV Xəbər.